Buran kalkacak bu yeti. Benzinimiz dadımız hamısı oradadır. Ehtiyatla sür, ehtiyatla sür. Ola ola yavaş yavaş. Hala hala yavaş yavaş gedek. Çatırıq, demək ola ki çatırıq. Bir dən maşınımızı qoyaq ora, bir dən yataq duraq, səhər atılsın, yeməyimizi yeyək, nə bilim. Bunu qəşə çimizdirək, sigaretin zadını çektirək, stresin zadını azalda. Nə oldu yalla, mənim evim orada qaldı. Gəlim ara çıxdım mən. Burada mənim evim. Axı ki bu maşını yəni oğurlayıb gətirə bildim də bura. Bu da mənim köhnə maşınım. 3 aydır buradadır sənin. İndi bir dənə görək bu maşınımızın içində nə var, nə yox. Yandım görək, yandım görək. Bir dənə bu xotlayaq, biraz qabağa verin. Xotlanar da bugün bu. Yaşay, xotlandı. Soyducumuz qəşə düzgün şəkildə işləmir, hamısı xarab olub. Bu maşınla çıxmışıq indi yola. İndi gedək bir dənə təkərlərimizi oğurlayaq konkret.